Texnolatdan hər kəs salamlar dostlar. Bu gün sizlərə iOS 11 ilə gələcək yenilikləri və dəyişiklikləri göstərəcəm. Mən artıq iOS 11-ə keçmişəm. Beta proqramına qoşulmuşdum deyə tez-tez yeniləmələr əldə edirdim və artıq final versiyasına gəldim, çıxdım. Və sentyabrın 19-u artıq hər biriniz bu versiyadan yararlana biləcəksiniz. 5S və yuxarı modellərə bu versiya gələcək. iPhone 5-i gəlməməyə barədə dəqiq bir məlumatım yoxdur. Bəlkə də gəldi, bilmək olmaz. Deməli, belə olan ən böyük dəyişikliklərdən biri odur ki, alətlər panelinin daha da funksionallaşması. Gördüyünüz kimi artıq burada belə deyək də, mobil datanı qoşub söndürə də bilirik. Daha sonra hotspot rejimi, yəni modem rejimindən də istifadə edirik. Yəni daha çox istifadə etmək üçün üzərinə toxurun saxlayırıq və pəncərə tam olaraq açılır. Bununla yanaşı alətlər panelinə alt hissədə əlavə olaraq bizə lazım olan belə deyək, alət əlavə eləyə bilirik. Daha sonra səsi artırıb azaltmaq var. Gördüyünüz kimi ekranın işığını artırıb azaltmaq var. Hətta buradan da idarə edə bilərik. Musiqini də buradan da idarə eləmək olur. Daha sonra kameraya birbaşa keçid var. Zametka var. Yəni tez bir zamanda. Və ən böyük üstünlük ondan ibarətdir ki, yəni bu mənim üçün daha çox sevindirici hal oldu. Ekran, screen recorder-ın bu modeldə rəsmi olaraq üzərində gəlməsi və bunun üzərinə toxunuruq. Etdiyimiz zapisin istər mikrofonla yazılması, istər səssiz yazılmasını da təmin eləmək olur. Və keçək növbəti yeniliyə. Yeniliklərdən biri də alətlər panelinin dəyişməsi, daha doğrusu bildiriş panelinin dəyişməsidir. Gördüyünüz kimi bildiriş panelini də dəyişiblər. Belə bir forma alıb. Daha sonra App Store tam olaraq yenilənib. Sizə göstərək. Tam olaraq yenilənən App Store-dur bu. Və sizlərə də gələcək dostlar. Sadəcə sentyabrın 19-unu gözləmək lazımdır. Açılsın. Və tam olaraq yenilənmiş App Store sizin qarşınızdadır. Və burada əsas daxil olan nastroykaya və sizə burada alətlər panelinin idarə olunmasını göstərim. Bu hissəyə gördüyünüz kimi nə istəsəniz əlavə edə bilərsiniz. Və dediyim kimi bu zapis ekranda var, burada görürsünüz. Hətta yerini də dəyişmək olar. Əlavə olaraq aşağıdakı elementlərdə əlavə etmək olar. Geriyə qayıdırıq. Yəni yuxarı hissəyə toxunduqda, yəni qırmızı olan hissəyə toxunduqda ekranın ekran yazıcısını dayandıra bilirik və mən bunu etmək istəmirəm. Daha sonra dəyişikliklərdən nələr var, onlara bir dənə nəzər salaq. Belə ümumi olaraq, yəni nastroykanın görünüşü bir qədər dəyişib təbii ki. Daha sonra dəyişikliklərdən, yəni telefon hissəsində rəqəmlər dəyişib, gördüyünüz kimi. Daha sonra elə də güclü bir dəyişiklik yoxdur məhz bu model üçün. Amma digər modellərdə yəqin ki bir qədər fərq edəcək və burada birbaşa uvadimliyənin silinməsi, təmiz belə bərpa olunması və bu hissədə də Siri-nin bizə axtarış panelində bir sözlə belə. Daha sonra göstərmədiyimiz nə yeniliyi qaldı onu sizlərə göstərim. Düşünürəm ki, artıq bir yenilik qalmadı da göstərə biləcəyim. Yəni, mənim üçün bu versiyada ən çox, yəni mənim ürəyimcə olan təbii ki, ekran yazıcısının olması idi. Çünki proqramlardan istifadə edirdik, lakin o proqramlar bizə o qədər də işimizə yaramırdı. Amma bu daha yaxşı oldu. Və burada, məsələn, kameranın üstünə tutub saxladığıda gördüyünüz kimi açılır seçimlər. Zametkanın üzərinə toxunub saxladıqda seçimlər gəlir. Daha sonra digərlərində artıq düşünürəm ki, gəlmir. Və bu da belə. Belə dostlar, bu da iOS 11 sizə də gəlecək. Sadəcə sentyabrın 19-unu gözləyin və siz də bu versiyanı əldə etmiş olacaqsınız. İzlədiyiniz videoları dostlarınızla paylaşmağı unutmayın, kanalımıza abunə olun və biz səhifəmizdən izləməyə davam edin. Sağ olun dostlar.